Cəmi 2500 manata bu Mercedes-Benz Çeşkanı verirəm sizə. Salam əziz və dəyərli izləyicilərimiz. Bu günə ilk avtomobilimizdir. Namı dəyər Çeşka, 1997-ci il təvəllüdlü. Gördüyünüz kimi 211 mühərriklə təchiz olunub benzin, lazer açar, elektron korobka, hər şeyi yaxşı vəziyyət. Kosmetikadan təzə çıxıb avtomobilimiz. Təkərləri normal, texniki baxışı yerində, sığortası yerində. Hazır kreditli avtomat avtomobildir. Gördüyünüz kimi nəqd də satılır, kreditlə də satılır. Yalan deməyəcəm, sağ tərəfdən, bu krilo tərəfdən, buradan dəyib, düzəlib. Lüku işləyir, kondisioner işləyir, pes işləyir, hər bir şeyə əla vəziyyətdədir. Yenə deyirəm, kosmetikadan təzə çıxıb. Qıpqırmızı gül kimi avtomobildir. 2500 manat ilkin ödənişidir, 400 manat ofis haqqıdır, 24 ay 460 manata, nəqd qiyməti 8500 manat, 400 manat ofis haqqı. Maraqlananlar 24 saat bizimlə əlaqə saxlaya bilər. Daim xidmət istəyirəm ki, kimi kanalımıza abunə olmağı, videomuzu bəyənməyi unutmayaq. Ceyran da hər şeyə əladır avtomobilin. Gəl götür, apar. Sür rahat. 2 motor, 111 motor, ölümsüz motordur. Yəni bundan artıq nə lazımdır insana? Yenə deyirəm, maraqlananlar 24 saat bizimlə əlaqə saxlaya bilər. Daimi xidmət həmişə kimi kanalımıza abunə olmağı, videomuzu bəyənməyi unutmayaq. Hər nə lazımdırsa avtomobillərlə bağlı buyurun zəng edin, köməklik göstərək. Almaq istəyirsiniz, tapaq. Satmaq istəyirsiniz, sataq. Kredit istəyirsiniz, leasing. Daxili kredit, fərq eləmir.